istedadlı göz hekimiydi. Karanlık düşen gözlere ışıklı gündüzlerin kapılarını açırdı. Görkemli dövlət xadimi, Əziz Əliyevin qürurlu qızı, xalqının xilaskarı, ümummilli lider Heydər Əliyevin vəfalı xanımı, müstəqil Azərbaycan Respublikasını böyük inkişaf yollarında tarixi uğurlara aparan Prezident İlham Əliyevin sevimli anası olmaq qismətiylə şərəflənmişdi. Ömrü boyu belə talih xoşbəxtliyinə layiq oldu. Xalqına, vətəninə, dövlətinə layiqincə xidmət etdi. Böyük oftalmoloq alim, fədakar ziyalı, tibb elmləri doktoru, professor, əməkdar elm xadimi, akademik Zərifə xanım Əliyeva. Zərif işığın Zərifəsi. Şərur mahalının Şərur düzündə yerləşən Tunç dəmir dövrlərinin 5000 illik qədim qala şəhər mədəniyyətinin ulu xatirələrini yaşadan şəfalı mineral suyu, daş karxanası, travertin yatağı, zəngin maddi mədəniyyət abidəsi olan nekropolları ilə seçilən Şah Taxtı kəndi. 20-ci əsrin əvvəllərində yüksək elmi, ədəbi, mədəni mühiti ilə seçilirdi bu yurt. Bu kəndin ziyalılarını təmsil edən Məhəmməd Ağa Şahtaxlı doğma Azərbaycan dili ilə yanaşı Alman, Fransız, İngiliz, Ərəb, Fars, Türk və Rus dillərində də elmi ədəbi əsərlər yaradır. Açdığı Qeyrət mətbəsində 1903-cü ildə nəşrinə başladığı Şərqi Rus qəzetində Cəlil Məmməd Quluzadə kimi gənc ədəbi qüvvələrə meydan verir. Onların qarşısında yeni ədəbiyyatın, çağdaş milli mədəniyyətin qapılarını açırdı. Belə bir elmi ədəbi mədəni mühiti ilə seçilən Şahtaxtı kəndində 1923-cü ilin 28 aprelində Əziz Məmməd Kərimovun ailəsində bir qız uşağı dünyaya gəldi. Bahar kimi gözəl, yaz günəşi, çiçək ışığı kimi zərif olduğuna görə ona Zərifə adı verirlər. Atası Əziz Məmməd Kərimoğlu Əliyev əslən Qərbi Azərbaycandan, İrəvan quberniyasının Hamamlı kəndindən idi. 1917-ci ildə 20 yaşında İrəvan Kişi Gimnaziyasını qızıl medalla bitirmiş, elə həmin il Petroqraddakı, indiki Sankt-Peterburqdakı Hərbi Tibb Akademiyasına daxil olmuşdu. Ötən əsrin 20-ci illərində Bakıda bir sıra məsul vəzifələrdə çalışmış, Azərbaycan Xalq Səhiyyə Komissarı işləmişdi. 30-cu illərdə Azərbaycan Dövlət Tibb İnstitutunun, Azərbaycan Dövlət Universitetinin rektoru, 40-cı illərdə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin katibi, Dağıstan Vilayət Komitəsinin birinci katibi olan, bütün sahələrdə nümunəvi fəaliyyəti ilə seçilən, haqsız hücumlara, təqiblərə, represiyalara sarsılmaz mətinliklə, mərdanəliklə sinə gələn tibb elmləri doktoru Professor Əziz Əliyev övladlarının təlim tərbiyəsi ilə ciddi məşğul olur. Onların kamil insan, vətənpərvər azərbaycanlı, əsil ziyalı kimi yetişməsinə xüsusilə fikir verirdi. Atası Əziz Məmməd Kərimoğlunun halallığından, mərd məğlub edilməz xarakterindən, vəfa, etibar timsalı olan anası Leyla xanımın milli mənəvi dəyərlər dünyasından bəhrələnən, güc alan Zərifə gənc yaşlarından yüksək insanı keyfiyyətləri ilə seçilir, saflığı, səmimiliyi, təvəzzükarlığı ilə diqqəti cəlb edirdi. Məhz belə bir ailə tərbiyəsinin nəticəsi idi ki, 1951-ci ildə atası işdən çıxarıldıqda, təqib və repressiyaya məruz qaldıqda, Zərifə bütün qəlbi ilə sevdiyi insanı, onun gələcək uğurlarını qorumaq haqqında düşünürdü. Ümummilli lider Heydər Əliyev, Əziz Əliyevin 100 illik yubileyi mərasimində çıxış edərkən, onun möcüzə nəticəsində 1938-ci il repressiyalarından xilas olduğunu xüsusilə vurğulamışdı. Я сам тоже должен сказать, от этой репрессии пострадал. Я познакомился с моей покойной супругой Зарифа ханым в 48-м году, но вскоре уехал на учебу в Ленинград. Вернувшись из Ленинграда в Баку в 50-м году,
Я, естественно, имел намерение устроить свою семейную жизнь, жениться. Но мне запретили общаться с семьей Азизалиева. Помню, в 1951 году, когда его, Азизалиева, сняли с работы, мы встретились с Зарифой Ханум, и она мне говорит, что, наверное, уже мы дальше не можем встречаться, потому что моего отца сняли с работы и политическое обвинение ему дали. А ты работаешь в органах государственной безопасности, все это может нанести ущерб тебе, и поэтому, видимо, нам не суждено быть вместе. Я, конечно, возразил, и наши отношения продолжались. Это было в начале 1953 года. Тогда я уже знал о том, что все ведет к тому, что Азизалиева должны были арестовать, а это было указание Мирджафара Багирова. Это вот новая волна репрессий была в начале 50-х годов, и семью выслать отсюда. Но Бог помог. В марте 53-го года умер Сталин, а летом 53-го года сняли, потом арестовали Мирджафара Багирова. И после этого я уже вышел на свободу. И сумел построить свою жизнь. Ну, сегодня такой вечер, можно сказать, это произошло в ноябре 54-го года. Зарифа ханым чок кайгы кешвир инсаныйды. Ушақнан ушақ, хакимнан хаким, тибачысынан тибачысы, профессорнан профессор, һәр ан өз дилене тапарды. Bizdə bir tibbacısı var idi, çox kasıb bir ailə idi, üç uşağı var idi. Onun evə almağa ehtiyacı var idi. Zərifə xanım ona kömək elədi, ona ev verdilər. Bu çox bir böyük məsələ idi onun üçün. Bu mənim çox yaxşı yadımdadır. Bilirsiniz, əlbəttə ki, çox misallar gətirmək olar, kimə nə kömək eləyib. Mən onu demək istəyirəm ki, hamıya kimə bacarardı, kömək eləyərdi. Zərifə xanım, nəinki biz, həkimlər, yoldaşları, xəstələr də çox istəyirdi. Xəstələr o işə gəlməyəndə soruşurdular, bizim həkim hanı, bizim həkim gəlməyib. Yəni, çox unikal bir insan idi, çox. Belə insanlar çox az gəlir, gedir bu dünyada. Biz həməşə onu yadımızda saxlayırıq, hər gün. Çünki Zərifə xanımın elə elmi işləri var ki, bu gün də biz işləyirik. Bizim həkimlər o metodlarla işləyir. O, unudulmaz bir şəxs idi. Настолько она была внутренне интеллигентным человеком. Вот это очень важный момент. Внутренне интеллигент. Я не знаю, чтобы Зарифа повышала голоса. Она могла заплакать, она могла плакать. Она умела обижаться, могла обижаться, ее легко можно было обидеть. Но Зарифа никогда не могла повысить голос. Вот могут сказать, там, помянуть не только Христа, но и противоположное. Зариф никогда себе этого не позволяла. Вот в ней что-то было внутреннее от рождения. Хотя, говорят, да, вот родитель. Конечно, она получила воспитание от родителей. Папа был профессор, но не забывайте, что он был секретарем горкома. Понимаете? Так что вот что-то в ней такое было. Вот в ней была врожденная интеллигенция. Тип элемлери доктору профессор Азиз Алиев övladlarına sadə bir həqiqət aşlayabilmişdi ki, elm insanlara sadəcə olaraq elmi həqiqətləri dərk etdirə bilər. Odur ki, evdə bu sözü tez-tez təkrar eləməyi xoşlayırdı. Əgər həkim təkcə həkimdirsə, deməli o pis həkimdir. Bu müdrik ata öydü. 1947-ci ildə Azərbaycan Dövlət Tibb İnstitutunu bitirən, həkimliyin əzablı və şərəfli yollarına üz tutan
Zarife Aliyeva'nın hayat felsefesine döndü. Azerbaycan Elmi Tədqiqat Oftalmologiya İnstitutunda elmi işçi, 1967-ci ildən isə Əziz Əliyev adına Azərbaycan Həkimləri Təkmilləşdirmə İnstitutunda göz xəstəlikləri kafedrasının dosenti, bir qədər sonra professor, görmə avadanlıqlarının peşə patologiyası laboratoriyasının rəhbəri, 1982-85-ci illərdə oftalmologiya kafedrasının müdiri vəzifələrində çalışdı. Fundamental elmi əsərlər, monografiyalar müəllifi kimi məşhurlaşdı. Azərbaycan iridologiyasının banisi oldu. Bu sahədə öz məktəbini yaratdı və atasının dönə-dönə dediyi həmin bir cümləlik həqiqəti heç vaxt unutmadı. Əgər həkim təkcə həkimdirsə, deməli o pis həkimdir. XX əsrin ortalarında keçmiş SSR-nin başqa cənub respublikalarında olduğu kimi Azərbaycanda da traxoma infeksiyon xəstəliyi geniş yayılmışdı. Nəticədə bu xəstəlik körlük hallarının ən geniş yayılan səbəblərindən biri kimi faciəli sosial bəlaya çevrilmişdi. O dövrdə Ümumdünya Səhiyyə Təşkilatının statistik məlumatlarında bildirilirdi ki, dünyada 400 milyon insan traxoma xəstəliyinə müptəla olur. 80 milyon nəfər isə bu xəstəlik yüzündən işığa həsrət qalıb. 1947-ci ildə Azərbaycan Dövlət Tibb İnstitutunun müalicə profilaktika fakültəsini müvəffəqiyyətlə bitirən Zarifə Əliyeva məhz dövrün tələbi diktəsi ilə Moskvada Həkimləri Təkmilləşdirmə İnstitutunda oftalmologiya üzrə ixtisaslaşma kursu keçmiş, bir qədər sonra Azərbaycan Elmi Tədqiqat Oftalmologiya İnstitutunda həkim ordinator kimi fəaliyyətə başlamışdı. Fundamental elmi tədqiqatlara coşqun maraq, çətin nəzəri praktik problemlərə qalib gəlmək istəyi, fədakarlığı, zəhmət və istedadı birləşdirən yaradıcı alim inadkarlığı gözəl bəhrə verdi. 1960-cı ildə traxomanın digər terapiya üsulları ilə birlikdə sintomisinlə müalicəsi mövzusunda namizədlik disertasiyasını uğurla müdafiə edən Zarifə Əliyeva səhiyyənin daha böyük yollarına üst tutdu. Я впервые о ней услышала от своего учителя Нины Борисовны Шульпиной. Я воспитанница школы Краснова Михаила Леонидовича и вот Нины Борисовны Шульпиной. А Нина Борисовна вместе с Зарифой Азизовной выполняла кандидатскую диссертацию в Институте Гельмгольца. Они дружили, ну как аспиранты, молодые. И нам очень часто Нина Борисовна рассказывала вот о Зарифе Азизовне, что есть вот такая очень умная женщина с прекрасной работой, великолепно защитившаяся. Zərifə xanım öz şəxsi çərçivəsindən çıxaraq Azərbaycan xalqının və bütün dünyanın sərvətinə çevrilmiş, zamanımızın yaddaşında qalan bir şəxsiyyət olmuşdur. Zərifə xanımın əməlləri, onun tövsiyələri zamanla qovuşaraq sanki yeni nəslə, gələcəyə ötürülməkdədir. Zərifə xanımın xatirəsinin gücü, sirri də bundadır. Zərifə xanım öz fəaliyyətində mən deyərdim ki, keçən əsrin 70-ci, 80-ci illərində onun göz peşə xəstəlikləri barəsində apardığı elmi işlər o devrin oftalmologiyanın inkişafında çox böyük rolu olmuşdur. Zərifə xanımın apardığı elmi işlər dünyada, beynəlxalq aləmdə ona böyük bir nüfuz gətirmişdir, böyük bir şərəf gətirmişdir. İndi də Zərifə xanımın apardığı o işlər onun əməkdaşları tərəfindən davam etdirilir və mən deyərdim ki, o işlərin də bu günləri aktuallığı qalmaqdadır. Akademik Zərifə xanım Əliyeva və Milli Oftalmologiyamız adlı kitab məlumat verir ki, 1968-ci ildə Zərifə Əliyeva məqsədyönlü şəkildə görmə orqanının peşə patologiyası üzrə işlərini davam etdirməyə başladı. Bu zaman o, yod sənayesi müəssisələrində, neft-kimya sənayesində çalışan şəxslərin görmə orqanına təsir edən amillərə xüsusi diqqət yetirirdi. Zərifə xanım qeyd olunan problem üzərində iş apararkən, bilavasitə sənaye müəssisələrinə gedir, zərərli peşə sahələrində çalışan insanları oftalmoloji müayənə edirdi. Bakının və Sumqayıtın bir sıra sənaye müəssisələrində, Çin zavodunun sexlərində
laboratuvar şəraitində araştırmalar keçirirdi. Zəngin klinik və təcrübi tədqiqatlar nəticəsində alim zəhərli maddələrin görmə orqanına təsirinin əsas cəhətlərini üzə çıxara bilmişdi. Uzun illərin müşahidəsi, klinik tədqiqatların, eksperimentlərin yekunları Zərifə xanım Əliyevanın doktorluq disertasiyasının bünövrəsini qoyur. Bir neçə ildən sonra o, Azərbaycanın bir sıra kimya müəssisələrinin işçilərinin görmə orqanının vəziyyəti mövzusunda yazdığı disertasiya işini yekunlaşdırır və dünyanın ən tanınmış oftalmologiya mərkəzlərindən biri kimi şöhrətlənən Helmholtz adına Moskva Elmi Tədqiqat Göz Xəstəlikləri İnstitutunda doktorluq disertasiyasını uğurla müdafiə edir. После защиты докторской начала глубоко изучать профессиональную работоспособность зрительного анализатора. И в этом плане ее первые работы и работы лаборатории, которые тогда были созданы при Бакинском заводе кондиционеров, они были посвящены не только патологии органов зрения при действии химических факторов, физических, но и очень важно при действии других факторов труда. Это напряженная зрительная работа, это зрительное утомление, это воздействие других малозначительных факторов. Вот в этом плане она является в том числе основоположником такого направления, как профессиональная офтальгоэргономика, то есть наука, которая посвящена именно работоспособности зрительного анализатора в процессе трудовой деятельности. Вот эти работы вкупе с работами, которые проводились в то время российскими учеными-офтальмологами, легли в основу целой области наук, которые в настоящее время бурно развиваются. Это науки, связанные с профессиональной офтальгоэргономикой в процессе трудовой деятельности человека. И, наверное, это очень важно и весомо, потому что в настоящее время существенная часть физиологии труда связана именно со зрительной работоспособностью и в меньшей степени с действием тех или иных физических факторов. Зарифу Ханум я впервые встретился в 1979 году. Она в то время искала новых сотрудников для своей экспериментальной лаборатории, совершенно новой лаборатории. И вот я ее помню, как сейчас, вот первую встречу с ней, она при встрече мне такой маленький экзамен провела, вопросы задала по офтальмологии, некоторые вопросы я до сих пор помню. Я ответил на эти вопросы, и потом она решила меня взять к себе на работу. Я хотел бы остановиться на двух качествах Зарифы Ханум, на ее профессиональных качествах и на ее человеческих качествах. Профессиональные качества – это были, вот я помню, когда я с каким-то материалом подходил к ней, и она вот правила эти материалы, давала какие-то вот очень дельные рекомендации, потом я удивлялся, каким образом она могла так глубоко понять, предложить те идеи, которые были нужны в офтальмологии. В частности, например, она мне предложила идею заниматься диабетической ретинопатией. Диабетическая ретинопатия – это самое сложное, самое грозное осложнение глаз в человеке. Больше всего слепых в мире от этого заболевания. К тому же в 4-й больнице находилось там рядом эндокринное отделение. Как вы знаете, заведующий кафедрой долгие годы был ведущий ученый, прекрасный человек – Темирлан Азизович, брат Зарифы Ханум. И вот там было очень много больных, и поэтому они могли мне помочь вот с эндокринологической точки зрения и так далее. И впервые, я помню, тогда она высказала предположение, что в патологии диабетической ретинопатии может являться не патология сосудов, как принято было считать до сих пор, а патология глиальных клеток сетчатки. 1977-ci ildə məhz onun təşəbbüsü ilə Bakı şəhərində ilk dəfə olaraq Ümumittifaq Oftalmologlar Cəmiyyəti İdarə Heyətinin Bakı plenumu keçirilir. Tədbiri həyata keçirmək üçün böyük təşkilatçılıq bacarığı və zəngin təcrübə tələb olunurdu. Ümumittifaq Oftalmologlar Cəmiyyəti İdarə Heyətinin Bakı plenumunun uğurla keçirilməsi həm ölkəmizdə, həm də keçmiş ittifaqın ən aparıcı müəssisələrində oftalmologiya xidmətinin inkişafında, habelə elmi-pedagoji kadrların hazırlanması işinə böyük köməklik göstərdi. 1979-cu ildə Azərbaycan Elmlər Akademiyasının Fiziologiya İnstitutunda Zərifə Əliyevanın yaratdığı laboratoriyada az intensiv zəhərli istehsal sahələrində görmə orqanlarına müxtəlif təsirlərin öyrənilməsi yolunda ciddi elmi praktik tədqiqatlar aparılır, uğurlar qazanılır.
Zerife Aliyeva 1980-ci ildə Azərbaycan Elmi Tədqiqat Göz Xəstəlikləri İnstitutunun nəzdində lazer mərkəzi yaradılmasına da nail olur. Bir il sonra onun xroniki yod intoksikasiyasında oftalmologiya adlı yeni elmi monografiyası çap edilir. Elmi dairələrdə rəğbətlə qarşılanır. 1981-ci ildə oftalmologiyanın inkişafında misilsiz xidmətlərə, xüsusilə görmə orqanının peşə patologiyası sahəsində apardığı elmi praktik tədqiqatlara görə Zərifə Əliyeva o dövrün ən yüksək mükafatına, keçmiş SSRİ Tibb Elmləri Akademiyasının Akademik Averbax adına mükafatına layiq görülür. Fərəhli haldır ki, Zərifə Əliyeva bütün dünyada bu ali mükafata layiq görülən ilk qadındır. Зариф Азизовна занималась промышленной офтальмологией, которая сейчас, надо сказать, выходит на лидирующие позиции у нас, потому что промышленность снова поднимается, появляются новые технологии, нанотехнологии и прочее. Это требует определенных научных исследований. Вот тогда появилась всего лишь в мировой литературе одна книга профессора Загоры из стран СНГ о промышленной офтальмологии. Вот Зарифа Азизовна дала немножко другой крен, фундаментальный крен, и вот эта ее работа приобрела такое звучание уже и экономическое, и политическое, и вылилось в ее докторскую диссертацию. Я помню, очень хорошо мне ее давали почитать еще до защиты Нина Борисовна Шульпина. Очень серьезная, интересная работа с элементами такого даже открытия. И возникла вот мысль все это опубликовать. И когда мы решили опубликовать наши лекции, они вот в итоге оказались вот в таком вот варианте, Гейдар Алиевич сказал, ну, мне передавала эти слова Нина Борисовна Шульпина: «Девочки, ну зачем вы будете писать лекции, когда мы это все закончили? Это же целая монография, это огромный труд». И вот мы издали эту книгу. Это монографическая книга, в которой большой раздел принадлежит именно Зарифе Азизовне. Здесь и промышленная офтальмология, здесь и элементы микрохирургии, которой она тоже активно занималась. Книжка моментально разошлась. Следующей книгой была книга «Терапевтическая офтальмология». Она издавалась уже в издательстве «Медицина». Это самое наше фундаментальное крупное издательство, к сожалению, к великому. Зарифа Азизовна фамилия стоит уже в траурной рамке. Эта книга вышла у нас в издательстве. Она была переиздана на испанском языке. Это было очень редко в те времена. Она моментально разлетелась по миру. И вот аналога до сегодняшнего времени нет. Надо сказать, что те люди, которые с ней работали, а у нас есть данные, что она работала в том числе и в нашем, контактировала с сотрудниками нашего института по этой проблеме, безусловно, отзываются они как, во-первых, о глубоком профессионале, гибком профессионале в области офтальмологии, ну и, что самое главное, в великолепном специалисте по гигиене труда, человек, который сумел интуитивно, может быть, закономерно понять сущность и проблемы медицины труда, то есть понять глаз не только как орган чувств человека, но и как орган работоспособности. Вот в этом плане, безусловно, все работы, которые она опубликовала по профессиональной офтальмоэргономике, по профессиональной офтальмологии, они находили, безусловно, поддержку и очень, я бы не сказал хвалебное, в науке не любят хвалебное, а очень трезво положительное отношение в той области, в которой занимались сотрудники нашего института. Onun adı Azərbaycan tibb tarixinə, bütövlükdə dünya oftalmologiya salnaməsinə qızıl hərflərlə yazılıb. İRIDA diaqnostikanın əsasları, oftalmologiyanın aktual məsələləri kimi nadir elmi əsərlərin yaradıcılarından biri, 12 monografiya, dərslik və dərs vəsaitinin, 150-yə yaxın elmi işin, bir ixtira və 12 səmərələşdirici təklifin müəllifi, Azərbaycan iridologiyasının banisi olan Zərifə Əliyevanın elmi irsi, Azərbaycanın, keçmiş SSR-nin bütövlükdə dünyanın ən nüfuzlu alimləri tərəfindən yüksək qiymətləndirilmiş, oftalmologiyaya ciddi elmi tövbə kimi təsdiq və etiraf olunmuşdu. Её не ограничивалось только профессиональной патологией. У неё вышла монография «Гидродинамическая система глаза».
вышла монография совместно с Шульпиной, терапевтическая офтальмология, которая долгое время была настольной книгой офтальмологии, где врачи, офтальмологи могли подчеркнуть знания, как лечить некоторые глазные заболевания. Она была вот как бестселлер в офтальмологических кругах. Tip elmleri doktoru akademik Zarife Aliyeva, hekimliği sənətini çox yüksək qiymətləndirir. Hekimleri həmişə bu şərəfli ucalığa layiq olmağa çağırırdı. 1980-ci illərdə nəşr olunan Həkimin Əxlaqi Tərbiyəsi, Deontologiya, Səhiyyə Etikası və Əxlaq Məsələləri bütöv bir sistem təşkil edir. O yazırdı, yalnız o şəxs həkimdir ki, xəstənin ağrılarını məhz özünün ağrıları hesab edir. Belə bir həkim üçün hər dəfə xəstəni qəbul eləmək, öz vicdanı qarşısında əxlaqi məsuliyyət deməkdir. Oftalmologiya aid kitablarından başqa, onun tibb işçilərinə, insanlara, ümumiyyətlə insanlara olan böyük mənəviyyəti haqqında, o mənəviyyətin kitabda xüsusi bir kitab şəklində yazılmasını göstərmək istəyirəm. Bu kitab adı Yüksək Əqidədir. O, keçmiş SSR-i məkanında keçən əsrin, 20-ci əsrin 60-cı illərində demək olar ki, birinci və hələ də yeganə kitabdır ki, o səhiyyə, tibb arasında, tibb ilə fəlsəfə arasında bir körpü yaratmışdır. Və bu kitabında o özünün bütün fikirlərini və özünün xəstəyə olan münasibətini, həyata olan tibb işçilərinə olan münasibətini bu kitabda çox geniş göstərmişdir. Zərifə xanım həmişə deyirdi ki, dünyada hər şey dəyişə bilər. İnsanlar da, həyat da inkişaf edir. Dəyişmən yeganə bir şeydir ki, həkimin xəstəyə olan münasibətidir. Həkim gərək həmişə xəstəyə çox səmimi qəlblə, ürəklə onu həmişə hesab eləsin ki, öz yaxın adamıdır və onu belə müalicə etsin. Bu kitabın nəşirdən çıxmağının mən şahidiyəm, yazılmasının da şahidiyəm. Kitab yenə də bizim təbabətin görkəmli nümayəndəsi rəhmətlik akademik Topçubaşovun redaktorluğu altında bıraxılmışdır. Tale ona sevib sevilmək səadəti, ülvi qadın sədaqəti, müqəddəs ana xoşbəxtliyi qismət elədi. Həyat yollarında Heydər Əliyev kimi qüdrətli, bütöv şəxsiyyətlə qovuşu xoşbəxt ailə qurdu. Tomriz, Nüşabə, Məhsəti, Möminə Xatun, Sara Xatun, Səlcuq Şahbəyim, Məhin Banu Sultan, Xurşud Banu Natəvan kimi müdrik, qüdrətli Azərbaycan qadınlarının şərəfli yolunun layiqincə devam ettirdi Zarife Hanım Aliyeva. Я могу только одно сказать. Вот дай Бог, чтобы у нас во всем мире вот были такие семьи, как была Зарифа Ралевич. Я помню, когда последний 8 марта, она очень тяжело болела, и мы собрались на даче у них. Вот там были, нас было человек 8. Встал Гейдар Ралевич и говорит: «Я поднимаю тост за свою мать». Я начинаю лихорадочно вспоминать, как что. «Я поднимаю тост за своего друга. Я поднимаю тост за мать своих детей. Я поднимаю тост за свою жену Зарифу». Все сказано в этом, правда? И это было 8 марта, а в апреле она... В апреле, по-моему, она ушла из жизни, да. Это была удивительная семья. Ой.
Bu aprel ayında da dünyasını değişti. Tıp ilimleri doktoru, Rusya Tıp İlimleri Akademisi'nin akademiki, Azerbaycan Respublikası'nın emektar ilim hadimi, dünya şöhretli oftalmolog, Azerbaycan iridologiyasının banisi, bu sahada ilmi mektep yaradan fedakar alim, xeyrhaq insan Zarife Aliyeva'nın 62 yaşında ölüm haberi bütün Azerbaycan halkını derinden kederlendirdi. Dahi devlet hadimi, eğilmez şahsiyet Heydar Aliyev'in ruhu okyanlar kimi telatüme geldi. Kalbinde, gözlerinde müqəddəs kədər çırpındı. Xalq şairi Nəbi Xəzri həmin gün yazdığı şeirdə ana, qadın qəhrəmanlığı önündə baş əydi. Məhəbbət üstündə ucalar cahan, sədaqət yollara ilk kəhkəşandı. Qəhrəman oğulla qoşa adlayan, özü də ən böyük bir qəhrəmandı. Xalq şairi Bəxtiyar Vahabzadə, Zərifə xanımın vəfatı ilə əlaqədar yazdığı şeirdə böyük kədəri belə dilə gətirdi. Bu bahar günündə yağmurlu göydə bugün için qan ağlayırdı. Sənin matəminə Üzeyir bəy də sənsizin diliylə yaz saxlayırdı. Один раз, однажды, она нам передала, что она хочет нас видеть. Значит, тогда были у нее, значит, аспиранты. Я был диссертантом, и был Назим Тагизаде, ныне покойный. Значит, мы собрались в заводе кондиционеров, она приехала туда, мы пришли со своими черновыми вариантами диссертации. Она просмотрела эти черновые варианты, карандашиком там что-то исписала, сказала это перевернуть, это перевести туда, это перевести туда. И после этого нам дала. Она хотела убедиться, что у нас диссертации уже готовы. После этого, к сожалению, мы ее не видели. И через некоторое время мы услышали сообщение о ее смерти. Это было для нас ударом. Вот тогда мы поняли, что когда она встречалась с нами, она уже знала о своей болезни. И она именно встретилась именно потому, что хотела удостовериться, что наша работа уже готова. Готова. Мы поняли, что она даже вот в таком состоянии, она вот думала о нас. Onun təbəssümün, sadə insanlara verdiyi istilik, umut indi də mənim qəlbimdə yaşamaqdadır. Mən çox təəssüflənirəm ki, Zərifə xanım bizim Azərbaycanın bugünkü gününü, onun bir müstəqil dövlət olmağını, regionda inkişaf etmiş, Məhməd Hadi demişkən, xalqlar içərisində imzası olan bir dövləti görmədi. Fəqət bir təsəllini onda tapırıq ki, Zərifə Əliyevin təşəbbüsü ilə yaranmış Milli Oftalmologiya Mərkəzi bugün Azərbaycan səhiyyəsinin avantqard təşkilatlarından biridir və dünya standartlarına uyğun olan bir mərkəzdir. Zərifə xanımın biz xatirəsini bu günləri yad edəndə təsəllini onda tapırıq ki, Zərifə Əliyevanın elmi nailiyyətləri bizim böyük bir yüksək ixtisası olan kollektiv potensialı tərəfindən davam etdirilir. Və nəhayət Zərifə xanımın xatirəsini yad etdikdə biz bir təsəllini onda tapırıq ki, Heydər Əliyevin və Zərifə xanımın ailəsində böyümüş, onun tərbiyəsini almış, o məktəbi keçmiş, bizim Azərbaycan xalqı tərəfindən sevilən və dəstəklənən İlham Əliyev kimi prezidentimiz var. Azərbaycan xalqının ləyaqətli qızı, tibb elmləri doktoru, professor, əməkdar elm xadimi, misilsiz elmi əsərləri ilə milli səhiyyəmizdə, eləcə də dünya oftalmologiya tarixində yeni bir səhifə açan
akademik Zarife Aliyeva'nın nurlu yaratıcılık hırsı parlak emelleriyle yaşıyor. İller öttükçe daha çok hatırlanır. Azerbaycan'da, bir sıra başka ülkelerde adı küçelere, mekteplere, kestekhanalara verilir. Heykelleri ucaldılar. Şerefine bağlar, parklar, hıyabanlar salınır. Bu, hakiki ümumhalk sevgisinin ebediyete dönen bir mehabbetin tezahürü, tesdikidir. Onun en büyük arzularından biri, Azerbaycan'da muasir dünya standartlarına cevap veren yeni oftalmoloji kompleksin dikilmesiydi. Bu tarihi teşebbüsün realleştirilmesine, bu büyük arzunun hayata geçirilmesine müdürlük rehber, uzak gören ümummilli lider Heydar Aliyev destek verdi. Onun imzaladığı serencamla hemen kompleksin dikintisine başlandı. SSRİ Plan Komitesinin sədri Baybakovla maliyyə məsələləri həll edildi. Akademik Fyodorovun verdiği layihə təsdiq olundu. Görkəmli alim, xeyrxah insan Zərifə xanım Aliyevanın işıqlı arzuları ilə başlayan ümummilli lider Heydar Aliyev tərəfindən təməli qoyulan nəhəng oftalmoloji kompleksin tikintisi Prezident İlham Aliyevin yaradıcı diqqət və qayğısı ilə başa çatdırıldı. İşığa, aydınlığa xidmət edən bu möhtəşəm səhiyyə mərkəzi müqəddəs ana arzularının, xilaskar ata ideyalarının, qurucu oğul qüdrətinin xalqa xidmət abidəsidir. Hörmətli xanımlar və cənablar, əziz dostlar, bugün doğrudan da çox əlamətdar bir gündür. Azərbaycanın səhiyyə sahəsində son illər ərzində əldə edilmiş ən böyük uğurlardan birini biz bugün qeyd edirik. Akademik Zərifə Əliyevin adını daşıyan Elmi Tədqiqat Göz Xəstəlikləri İnstitutunun açılışına toplaşmışıq və bu münasibətlə mən sizi ürəkdən təbrik edirəm. Gözəl müasir səhiyyə müəssisəsi Azərbaycan xalqına xidmət edəcək və əminəm ki, burada bütün işlər ən yüksək səviyyədə qurulacaqdır. Bu institutun tikintisinin tarixi də çox maraqlıdır. Hələ 1985-ci ildə Ulu Öndər Heydər Əliyevin göstərişi ilə Bakıda yeni böyük göz xəstəlikləri institutun binasının tikintisi haqqında göstəriş verilmişdir. Ondan sonra haradasa bir neçə ildən sonra tikinti başlamışdır. Ancaq 90-cı illərin əvvəllərində demək olar ki, tikinti dayanmışdır. Bütövlükdə o illər Azərbaycanda böyük tənəzzüllərlə müşahidə olunurdu. Azərbaycanın həm iqtisadi imkanları çox məhdud idi, eyni zamanda maliyyə vəziyyətimiz də çox ağır idi. Bütövlükdə 90-cı illərin əvvəlləri Azərbaycan xalqı üçün böyük bir sınaq idi. Və hər bir başqa sahədə olduğu kimi bütün inşaatlar dayanmışdır, o cümlədən bu xəstəxananın tikintisi də dayanmışdır. Və ancaq Ulu Öndərin Azərbaycana qayıdışından sonra burada yenidən canlanma başladı, yeni təkliflər irəli sürüldü. İlkin layihədə da təkmilləşdiyi və müəyyən müddətdən sonra xəstəxananın tikintisinin davam etdirilməsi üçün lazımı tədbirlər də görülməyə başlamışdır. Mən bu gözəl hadisə münasibəti ilə, gözəl oftalmoloji mərkəzinin açılışı münasibəti ilə bir daha sizin hamınızı ürəkdən təbrik eləmək istəyirəm. Sizə işinizdə gələcək uğurlar arzulayıram. Müqəddəs bir kəlam var. Cənnət anaların ayaqları altındadır. Böyük analar müqəddəs əməlləri ilə cənnəti insanların həyatına, xalqının ömür gününə, taleyinə gətirirlər. Göz xəstəlikləri sahəsindəki fundamental elmi nəzəri tədqiqatları, praktik mübarizələri ilə minlərlə, yüz minlərlə insanı qaranlıqdan xilas edən, işığa, aydınlığa qovuşduran, atasına baş ucalığı, ərinə arxa, dayaq, övladlarına,
bütün halkına sonsuz sevgi ünvanı olan Zarife Aliyeva kimi. O, analık, kadınlık adına şeref getirdi. Xeyirxah əməlləriyle halkının kalbindeki saf sevgi, ülvi məhəbbət abidesini özü ucaltdı. O, zayıf işığın yok, karanlığa galip gelen, gözellik zirvesi olan zarif işığın zarifesiydi. Beləcə, xalqının qəlbində, ağ mərmərin nurlar dünyasında, əbədi zariflik heykəlinə döndü.